sentyabrın ayın 27'sinde döyüşe başlamıştı Tavşent istikametinde. Ondan sonra Tavşent'i alandan sonra kalkmıştı Suqovşana. Grup komandiri olarak da mühendis seçen bölümünde olmuşam. Ağdam ərazisi deyil, yani gözümüzü açandan biz güllə səsi, nə bilim, qorxu yaşamışıq. Ona görə də ki, yani həvəslə getmişik döyüşə. İnsanlar bilirsiniz necədir, döyüşün birinci günü çətin olur insana. Amma döyüşüye biraz keçdikcən insan elə bir ki, qəddarlaşır da. Birinci şəhidimiz bizim olanda insan nə qədər olmasa körəlir, pis olur, yoldaşımda getdi. Amma ki sonra görürsən ki, yox, bu pillə-pillədir, oturur çörək yiyirsən, gedirsən, sən qayıdırsan, o qayıtmır, və yaxud da mən qayıtmıram, o qayıdır. Belə-belə ucaq insanı, belə deyək, qəddarlaşırdı. Olurdu ki, bizim şəhidlərimiz olurdu, böyrünü uzanırdıq, yatırdıq, və yaxud da sırat edirdik, yəni bizim eynimizə hissinə gəlmirdi. Ki, yəni, ay, mən qorxma, və yaxud da ki, bizim birliyimiz çox gözəldir. Bizim ümumiyyətlə hərbistən birliyimiz gözəl idi. Çünki başda oturandan öz axırıncı bir əsgərinə kimi birliyi var idi. Ona görə də istədiyimizə nail oldu. Bax, bizi gözləyirdilər buradan Ağdamdan istiqamətimizi. Amma bizə komanda verirdi, Ağdam yox başqa yerdən, amma bunlar buradan gözləyirdi. Başa düşdünüz, yəni bunu siz, biz və yaxud da ki, qıraqdan baxın, deməli deyil, elə bugün yəni, alınmalıdır, alınmalıdır, xeyr, elə deyil. Bu gərək bu hamısı planla olar, bu xəritəyilə gedirlər. Yəni, əsas bizə nə idi? Əsas bizə torpağımızı qayıtmaq idi, o da qayıtdı. Həm də ruh yüksəkliyi var idi deyən, yəni belə deyək, yaralımız olanlar, şəhidimiz olanlar, yəni heç kim belə deyək, sönüb geri baxmadı. Çünki hamı bir məqsədlə çalışırdı, qabağa getmək. Yəni, mənim əsgərim imkan vermirdi ki, başa düşsünüz, mən ondan qabaqda gedim. Biz ərazi idi, axtarırdı, belə deyək, Talışətdən Suqovşana kamaz necə getməlidir? Sapıya kesi daşımalı idi ki, sapıyorun texnikası, traktoru, kesi, yolu açar, təmizliyə, ondan sonra texnikalar gedər, sursak gedər ki, hücuma keçərək. Döyüş başlayandan ancaq biz mina bastırmışıq, mina çıxartmışıq, kesi daşmışıq. Yəni bizim vəzifəmiz bu. Yəni tapşırığımız sətinlə olsa, yəni istədiyimiz şeylərə nail olduq. Yəni o meşə idi, meşədə özünüz bildiyiniz kimi döyüş sətindir. Yəni duman, çikin, yağış. Yəni elə oldu ki, uşaqlar 3 gün, 4 gün su tapmadı, şey yaladı. Dediyim kimi, insanların yüksəkliyi həqiqətən çox, belə deyək, gözəl idi. Bizdə Ağuçuq tərəf var, 831 yüksəkliyi. Orada meşə olduğuna görə üstün xəzər maskalamışdı. Yəni, elə ayağımı attım, düşdüm mənə. Ərazidən çıxartdı mənim bölü komandirindən, tərtərdən bir qrup komandirimiz var idi o. Amputas yolunda sonra protesin ölçüsünü zadını götürdülər ayağımdan. Sonra Əhmətli də protesi qoydular. Cənab prezidentimizin özü də, yəni çox, belə deyək, diqqət göstərdir. Şəhət fondu da dəstək olur, çox sağ olsun. Yəni, belə deyək, məişə şəraitinin yaxşılaşması idi, ev düzəlməsində. Bax, evimizi təmin eləmişəm, yəni, üstünü dəyişdirmişik. Yəni, sağ olsunlar, dəstək olur. Birinci növbədə mən qazi olsam da, ayağımın biri olmasa da, əlbəttə ki, bu Azərbaycan hamı boşdudur şəhidlərimizə. Birinci növbədə Allah şəhidlərimizə rəhmət eləsin. Yəni, biz desək, deməsək də, olan yeri cənnətdir. Qara ləkə belə deyə, alnımızdan götürüldü. Mən özüm Ağdamlıydım. Ağdamın 20% işğal altındaydı. Sən elə yerdə oturub danışırdı, adam utanırdı deyək ki, Ağdamlı. Başa düşdük. Elə ərazi olur ki, ondan torpağı getməyib, amma Ağdamın 20% işğal altındaydı. Amma indi, belə deyək, Azərbaycan başı deyək, bütün dünya Azərbaycanı tanıyır. Bunu əlbəttə ki, yuxarıda duran birliyi ilə, şəxsiyyətin birliyi, xalqın birliyi. Xalqın birliyi oldu ki, bu başlıyor. Belə deyək, dəmir yumruq. Kimi, necə dedi, elə heylə durdu. Yəni, insanların qabaqda getməyiydi, şəxsiyyətin qabaqda getməyiydi. Belə deyək, mülki insanların dəstəyiydi, köməyiydi. Bir sözlə də birlik. Yəni, birlik olmayan bir yerdə heç nə olmaz. Gözəm, birliyimiz oldu, elədir. Əlbəttə ki, bündən belə Azərbaycan yenə birlik olsa, yəni, heç bir ölkə Azərbaycan qabana durası deyil. Çünki ordusu güclü. Yəni, Cənab İlham Əliyev də ki, öz ordusuna güvəndi, ona görə də ki, bu addım attı.